Ayta, yeni yerin xeyirli olsun. Sağ ol ay oğul. Yeni yerimiz bizim Ocaq restoranıdır. Xudmani Dayday kafesi. Dayday yeyib içənlər gəlsin hamısı bura. Əsl axtardığımız Əsl yerdir. Bax, axtardığımız Xudmani yer, bir dənə kabinetlərimiz də çərli yer səliqəli. Gəl Xudmani kabinetləri də restoran. çək. Bilənlər bilir ki, ən yaxşı yeməklər hardadır? Dayday Reklamı çək kafelərdə. bizim Ocaq. Bizim ocaq köhnə ünvanımıza da yaxındır. 9-cu mikrorayon ərazisindədir. Ünvan videosu da dəqiq paylaşılacaq. Bütün qazan yeməkləri Bax, Kabablar, turşulardır, tutmalardır, turşular, hamısı Qəbələdən. gəlir. Qəbələdən gəlir. Hər şeyin premiumdur bax burada. Kabinetlərimiz də belə 5 dənə kabinetdir. Aha. Yəni əlavə rezerv üçün əlavədə əvvəldən Yəni bura deyilsin. gəlib narazı getmə teması Narazı yox. getmə Yeyib teması yox, adamların bəli. məkanıdır. Əsl Gedək yeyib bir dənə içənlər. zalı göstərək. Zalımızla çəkək. Burada zalımız zata. Ay Xudmani zal. Xudmani balaca kiçik sakit zalımızdır. Yeyib içənlərin məkanıdır. Dayday restoranıdır bura. Bax kim ki Premium belə səviyyədə. solidni yeyib içmək istəyirsə, bax sakit məkanda, Sakit. Xudmani. Gəlir Sara bizim Ocaq restoranına bütün yeməklərimiz mövcuddur. Qazan, Qazan kabab, yeməkləri, təndir. kabablar, təndir. Daşımız da 2-3 günə inşallah aktiv olacaq. O nə məkana var. İçəri girdin deyir ki, burada ancaq yeyib içməlisən. Yalnız. Əsl yeyib içənlər məkanı. Durun gəlin atanın yanına.